Azərbaycan Respublikasının Prezidentinə, Vice Prezidentinə, Daxili İşlər Nazirliyinə, Baş Prokurorluğa, Dövlət Təhlükəsizlik Xidmətinə və Ombudsmana müraciət və şikayətim var. Hal-hazırda adımı çəkdiyim orqanlara yazılı halda şikayət eləmişəm. Mən Bərdə şəhər Vaqif küçəsi F-81 ünvanında yaşayan Məmmədov Əmin Azəroğlu tərəfindən. Mən 31 dekabr 2022-ci il tarixdə bayram günü Bərdə şəhəri Qəhrəmanlar Parkı deyilən yerdən evimə gedərkən mənə qəfildən gecə vaxtı qarşımda iki postatlı maşın dayandı və maşından düşərək üstümə hücum çəkdilər və mən bunları görərək qorxdum və qaçdım. Bunlar mənə arxamca qaçaraq məni yaxaladılar və mən qışqırmama baxmayaraq ki, mənim heç bir günahım yoxdur, mənim buraxın, buraxmadılar. Məni döyərək, valideynlərimi söyə-söyə təhqir eləyə-eləyə mənə şəratdılar ki, bu burada bir marketdə oğurluq olur və səni ondan bağlı aparıb şöbəyə. Mən qışqıraraq onlara dedim ki, mənim eləmədiyim şeyi mənim boynuma qoymayın da. Mən yəni heç bir şey eləməmişəm. Mənim oğurluq etməyə ehtiyacım yoxdur. Biz normal halal yolda ticarətlə məşğuluq. Mənim postpatrulun komandiri Ruslan başladı mənə pis-pis söyüşlər söyüb döyməyə. Qollarım gözüm göyərib və ayağım zədələnmişdir. Bu şəxslər nə dərəcədə hanlayıb ki, köhnə vaxtlarla ki, kimi adamların qarşısını kəsib, döyüb onları şərləmək istəyirlər. Məni aldığım məlumata görə səhv etmirəmsə, Ağcabədidən təzə gələn rəis müavini, adın Namiq və onunla birlikdə digər zabit polis əməkdaşları məni döyüb oğurluğu boynuma qoymaq istədilər. Sonra haqqımda heç bir şey tapmadıqları üçün, qorxub gecə vaxtı polisdən qaçmağa cəhd etdiyim üçün, məni polisin tabesliyinə məhkəməyə çıxardılar. Məhkəmədə üç bölü seriyonatını şahid kimi danışdırdılar, heç üç şəxsin sözü bir-birinə uyğun gəlmədi. Məhkəmə də mənim günahsızlığımı görüb, məni 150 manat cərimə edərək məni buraxdı. Və bu, orada qaldığım müddət ərzində mənim valideynlərimlə danışmağa icazə vermədilər. Məni təhqir elədilər, məni yerdə yatızdırdılar. Eləməmişəm deməyimə baxmayaraq, haqqımda heç bir cinayət işi tapmadıqları üçün daha sonra məni buraxdılar. Bədənimin hər tərəfi yaradı, yəni istəsəz göstərə də bilərəm onları. Ayağımı vurub əziblər dubinkayla. Ayağım şişibdi. Burada bir yaram var. Bədənimdə ciyərimə vurublar, sadəcə o iz qalmayıbdı oradan. Amma nəfəs almaqda çətinlik çəkirəm. Gözümdə bir yara var. Adını çəkdiyim orqanlarına xahiş edirəm ki, bu barədə bir tədbir görəsiniz.